canım aynardı. Hıncal yemeğe gidirim. Thank you.
Ha, onu bağlamaq lazımdır da. Hara? Taxtadan zatdan bastırıb, onu qəşəng ipinə taxta yazar da belə 2 dənə taxta qəşəng. Naves kimi də mən olsun 2 dənə 3 dənə çubuqlardır da doludur. Sonra ona verəsən çoxalsın ha. Hara? Nə gözəllik elə. Silfillidir. Çox dadlı çıxır. Silfilli xoriyyəsi.